Təqdim olun. Özünüzü təqdim edin. Yes Nay Surenin Sardyanovs Zamelov 1900. Mən Sardaryan Narek Surenovlu 18 oktyabr 1990-cı ildə doğulmuşam. Suynik rayonunun aşağı Khnzoresk kəndi sakininə. 2014-cü ildə ailə həyatı qurmuşam. İki uşağım var. Heyvandarlıq və əkinçiliklə məşğul oluram. Niyə məhz ancaq sərhəddən keçməlisiniz? Sərhəddən necə keçmişdiniz? Məqsədiniz nə idi? Bazarda eyni rəşat anamızəcərim, ancaq sərhəddən, bax mənalı görünür üçün keçəm sərhəddən, bax eşqərin. Sərhədi əvvəllər də keçmək istəmişəm, amma imkanım olmayıb. Naxçıvanla sərhəddə heyvandarlıqla məşğul olanda bu imkanı əldə etdim. Çünki Ermənistanda zorakılıqlar, ədalətsizliklər var. Mən çox məmurlara, hakimiyyət nümayəndələrinə müraciət etmişəm, lakin kömək etməyiblər. Ona görə mən Azərbaycan sərhəddini keçmişəm. Azərbaycan tərəfdən köməkliyi istəyirəm. Sərhəddə əsgərlər mənə yaxşı münasibət göstərdilər. Atəş açmadılar. İki kişi hadə, səfərə gedicisə. Sərhəddi necə kəsdiniz? Heyvanları otara-otara Azərbaycan postuna doğru yaxınlaşdım. Hərbçilər məni vurmasın deyə ağ paltarımı çıxarıb göydə yellədim və hərbçilər məni saxladılar. Azərbaycan diloğucunu çıxıra keçin. Nə tögənəcəyəm modifikasiya edirəm. Həstəxanada. Sizə qarşı hansı axıcılıqlar olunmuşdur? Şad, şadan, təşad, şad amnoynakan gözəl əlim handə, eşdim eləmə nə var sizə çıxan? Mənə qarşı çox haqsızlıqlar olubdu. Kənd icra nümayəndəsi torpaq vergisi ilə yanaşı hər bir heyvan başına 20 min man pul istəyir. Əslində 2000 man verməliyik. Bizdən zorla rüşvət alaraq artıq pul alırlar. Heyvan satmaq istədikdə sahə müvəkkilandıranı gələrək onun üçün haq istəyir. Əks təqdirdə şəratlar qoyaraq həbs edəcəyi ilə hədələyir. <Sessizlik> Yəqpətə 2000 qramı poğarəm, məni qətkhanəki, quru ağasın 2000 qramda tələsə üzvümə məzanı 20000 qov. 2000 qram. Niyə gəlməyə? Otluqları verərəs. Naxçıvanla sərhəddə yerləşən Qoray kəndinin otlaq sahələrinə heyvanları nə üçün gətirmişdiniz? Qoysun, la taras. Qorusda otlaq sahəsi yox idi. Proyektə isə 200 hektar otlaq sahəsi üçün məndən 1000 dollar rüşvət aldılar. Siyan icra orqanına da otlaq sahələrindən istifadə üçün 1000 dollar pul vermişəm. Ermənistandakı vəziyyət barədə nə deyə bilərsiniz? Şad Vətə, Şad Vətə, Azərbaycan vənəçistan sosial xarici işlər naziri Şad Ağayevzadə. Dostikançılıq, təşrarətçiliyin Ermənistanda vəziyyət çox pisdir. Demək olar ki, heç bir iş yeri yoxdur rüşvətxoğurluq və ədalətsizlik başa alıb gedir. Polisdə rüşvətxoğurluq çoxdur. Əhalinin sosial-iqtisadi vəziyyəti çox ağırdır. Suynık vilayətə rəisindəki otlaq sahələrində görürsün yol polisinin rəisi, sevək və hərbi komissar Armen səlahiyyətlərindən istifadə edib bütün əlverişli torpaqları zəbt ediblər və bizlərə orada heyvandarlıqla məşğul olmağa imkan vermirlər. Həmin əraziyə digər yerli sakinləri də buraxmırlar. Hayratlıqın iraqçıları 50, parkeri iraqçıları 50. Ermənistan ordusunda ümumi vəziyyət necədir? Şadvat, Hayratlıqı arta iraqçı Şadvat, əsva, dövlət nazirliyinin vəziyyətinə Şadvat, boş və boşluğun çətinliyi. Ermənistan ordusunda vəziyyət çox pisdir. Heç kim bir-birini qəbul etmir. İntizamsızlıq var. Bir-birlərinə tabe olmurlar. Narkotikadan geniş istifadə edilir. Orduda hərbiçilərin narkotikaya yetişdirilib satılmasına göz yumulur. Ümumiyyətlə orda polis narkotikadan istifadə edənlərə qarşı heç bir tədbir görmür. Ayır-ayır ərazilərdə tiryək və narkotika yetişdirilir. Polis zəifdir, mübarizə apara bilmir. Kolçarakan məhəllənin içəri xədimləri yoxdur. Sizin xidmət kəsilməsi hərbi hissələrdə hansı qanunsuzluqlar mövcud idi? Yəsaray, Nisruat, Nisret, Asuzov, Asun, Samala pazor çevrulu. Mən Sərəd qoşunlarının Vanadzor-dakı 5060 saylı, sonra isə Zəngilan rayonunun Kaşataq bölgəsindəki 5070 saylı hərbi hissələrdə xidmət keçmişəm. 2019-cu ildə Qubadlı rayonunda səfərbərlik toplanntısında iştirak etmişəm. Ermənistan ordusunda hərçmərlik, intizamsızlıq və rüşvətxorluq baş alıb gedir. Səfərbərlik toplançısında 700 nəfərin iştiraki nəzərdə tutulsa da, heç 200 nəfər iştirak etmirdi. Digərləri isə rüşvət verib özlərini saxlatdırmışdılar. Digər marketdə 200 və 250 metr əgər. Yəni. Yəsar olesin <Sessizlik> o bu zinvoruna xamas, hərpaç, parkazən yığır. Verici 5 qol va antasın qəşin maçetarı. Verici ora 3-4 patron ekranı. Söz, əziz komandanlar. Mən burda Əhəd Qamqız bucaq təsnum. Siz həyatınızın bundan sonrakı hissəsini necə görürsünüz? Mən Əhəd Qamqız özümə mən Azərbaycanı təsnumam, Azərbaycanlıyam. Xahiş edirəm ki, burda mənə vətəndaşlıq verilsin. Ermənistana geri qaytarılmayım. Ordan bezmişəm. Orda insanları çox incidirlər. Olmasa belə xahişim budur ki, məni üçüncü bir dövlətə təhvil versinlər. Yətə hanaravol etiz xalq həssiyətim da Azərbaycan yətə voç şataqantum da yəbrotiy yerli. Yəsnə baş voç ha.